Prezident İlham Əliyev Özbekistan Prezidenti Şavkat Mirziyoyevə zəng edib. Dövlət başçısı onu Özbekistanda keçirilən növbədən kənar prezident seçkilərində inamlı qələbəsi münasibətilə təbrik edib, fəaliyyətində uğurlar arzulayıb. Telefon söhbəti zamanı prezidentlər ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğulayıb. Əməkdaşlığın daha da genişləndirilməsi ilə bağlı əldə edilən razılaşmaların və qəbul olunan qərarların yüksək səviyyədə icra olunmasından məmnunluğunu bildirib. Dövlət başçıları iki tərəfli münasibətlər və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Prezident İlham Əliyev Şavkat Mirziyoyevi Azərbaycana dövlət səfərinə dəvət edib.